Azərbaycanda rəqəmsal ticarət qovşağı yaradılır. Artıq istənilən şəxs Azərbaycana gəlmədən elektron imzanı, eyni zamanda asan imzanı bu qovşaq üzərindən əldə edə biləcək. Bu, xarici ölkə vətəndaşlarına Azərbaycana gəlmədən bütün əməliyyatları həyata keçirmək imkanı verəcək. Onlar şirkət yarada, bankda hesab aça, ixal-ixrac əməliyyatlarını həyata keçirə bilərlər. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlının sözlərinə görə, rəqəmsal ticarət qovşağı Azərbaycanda ixracın genişlənməsi, investisiyaların cəlb edilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Azərbaycanın rəqəmsal ticarət qovşağı həm müsəlman dünyasında, həm də ki, türk dünyasında ilk belə qovşaqdır. Rəqəmsal ticarət qovşağı çərçivəsində biz elektron pul kisəsini təqdim edirik. Bu isə Azərbaycan və onun xarici tərəfdaşları arasında ödənişlərin elektron qaydada heç bir çətinlik çəkmədən qısa bir müddətdə təhlükəsiz şəraitdə həyata keçirilməsini təmin edəcəkdir.